Çiçək satan qocanın gözləri yol çəkəndə, hər şənbə satılmayan çoban yastığı gülü, saçlarını yolaraq ağlayır mı görəsən? Kiçik sadə kafenin köhnə taxta qapısı, hər açılıb örtülən əlləri sonalayıb, məni heç gözləyir mi? Sızlayır mı görəsən? Küncdə soyuqda əsib dilənən qoca qarı, gözü məni axtarıb həsrət çəkə bilirmi? Yoxsa çoxdan yorulub, qarğıyır mı görəsən? Tindəki çörəkçidən isti çörək aldığım o kök, güləriz qadın darıxır mı? Yoxsa yox, mənim üçün gizlətdiyi çörəkləri yiyir mi? Saxlayır mı görəsən? Yerdən xəzan süpürən süpürgəçi qarı bəs, onun halı necədir? Ümidlərimi yığıb bir zənbilə bağlayıb, toplayır mı görəsən? Bakının o dolan bac, kimsəsiz küçələri, ayaqlarımı əzən çınqıllı gecələri, hardansa baxışını başqalarından dərib, oğruyur mu görəsən? Özgə əlindən tutan, özgəyə sevgi yağan, özünə bənzəməyən gülüşündən darıxan, o unutduğum anda daşa dönən ürəyin ağrıyır mı görəsən? Ağrıyır mı görəsən?